salamlayıram sizi. Bugün belə bir gözəl ofisdə TENS tərəfdaşlarımızla birlikdə olduğuma görə qürur duyuram. Biz burada TENS Azərbaycanın yeni distribütör ofisinin açılışında iştirak edirik. Bu münasibətlə bütün biznes tərəfdaşlarımızı təbrik edirəm. Hazırda TENS məhsullarına dünyanın bir çox ölkələrində böyük tələbat var. Biz görürük ki, Azərbaycanda da TENS məhsulları istifadəçilərinin sevgisini və rəğbətini qazanmaqdadır. Planımızda var ki, gələcəkdə Azərbaycan bazarında yüksək keyfiyyətli məhsullarımızın çeşidlərini daha da çoxaldaq. Bu da daha çox sayda insana imkan yaradacaq ki, həyat keyfiyyətini yüksəltsinlər, daha sağlam olsunlar və gözəl görünsünlər. Artıq il ərzində 3-cü mərkəzimizin açılışı oldu. Beləliklə, bu münasibətlə bütün auditoriyamızı təbrik edirik. Yüksələn tələbatı, eyni zamanda istehsalatımıza olan marağı nəzərə alaraq, yaxın 3 il ərzində 30-a yaxın belə bir mərkəzin açılışı planlanılır. Bütün auditoriyamızı, bütün istehlakçılarımızı bu münasibətlə təbrik edirik. Bugün yeni mərkəzimizin açılışıdır. Hər birinizi təbrik edirəm. Bütün əməkdaşlara xeyirli uğurlu olsun inşallah. Artıq planlarımız və məqsədlərimiz var. Yeni günlərdə artıq bu məqsədlərə uyğun daim irəliləyəcək və insanlarımıza faydamız olacaq.